İnsana lazımdır üzün ağlığı, vətənə, obaya, elə bağlığı. Birinci təmiz ad, canın sağlığı. Birazca da xəşləmək üçün olsun, nə olar pul. Ad günü mübarək olsun, Rəsul. Sevincdən vursun, qoy sinədə ürək. Məclislərdə ancaq sevinək, gülək. Oğlu Allah'ım olsun, qoy kömək. Yaşa özün üçün nə ağa, nə qul. Ad günü mübarək olsun, Rəsul. Bilirəm qardaşım nələr duyursan, hamını özünə əziz sayırsan. Bu gecədən 50'ye qədəm qoyursan, 100 yaşında hamımızı bir yerdə çağır. Ad günü mübarək olsun, Rəsul. Təmiz yaşayağın gözəl həyatı, bürüsün ömrümüzü şeiri, bayatı. Səni təbrik edir bütün qalaltı, yolumu gözləyir, gör nə qədər yol. Ad günü mübarək olsun, Rəsul. Dünyadır, istərəm oyuna gəlim, qulağına gəlim, çayına gəlim. Bir gündə balon toyuna gəlim. Oturum sənə, diz bədiz, qol qol. Az günü mübarək olsun, Rəsul. Allah mübarək eləsin. Biz qardaşımıza 50 yaşına keçmək münasibəti ilə təbrik edirik və ona Allah'tan bir 50 ildə arzu edirik. Mən burada sizin qulluğunuzdayım. Gecə səhərə kimi, qala altından şəhərə kimi, bayatıdan şehirə kimi söyləyərik, siz qulaq as. Allah qardaşımızın canı sağ olun. Çox sağ ol, bəs oynamadın. Bir balaca əl qaldır, bu məclisdə əl qaldırmaz, o günahdır. Ay can, ay can. Sözü xilidarə verəsən gerek. Hər keçən gözələ könül verməsən, könlün nazlı yarə verəsən gerek. Çalış gitsin olsun arzun, dileğin, koy ulu tanrımız olsun kömeğin. Süfrende bol olsun tuzun, çöreğin, yetime bir fare veresen gerek. Sözü xilidarə verəsən gerek. Mənə deyirlər ki, araq içməsən. Soruşuram ne için bilməliyəm mən. Deyirlər ki, araq düşməndir, düşmənin qanını içməliyəm mən. Qəbirə gedənəcə içməliyəm. O yıxıb evini çox oğlanların, uçurdub, dağıdıb, xanımanların. Hələ ona görə bu düşmanların nəslini, kökünü biçməliyəm mən, qəbirə gedənəcə içməliyəm mən. Bacar ver özünü sakit guşiyə, aldanma həyatda başqa bir şeyə. Mən meşədə atam girib şüşüyə, gündə birin ikisini seçməliyəm mən, qəbirə gedənəcə içməliyəm mən. Bu həyat yollarını necə keçmədim, gündüzümü keçmədim, gecəmi keçmədim. Sənə qurban olum, içdim, içmədim. Onsuz bu dünyadan köçməliyəm mən. Hələ qəbirə gedənəcə içməliyəm. Arağı çox içib sərxoş olub, gəl yolumu azma ginan. Küçədə düz gedginən, 7-8 yazma ginan.
Özün öz əlin ilə özünə qəbir qazma ginan. Dinimizə qulluq elə, adətimizi pozma ginan. Kim belə adəti pozubsa heç insanda günah. Arağı içmək olar, amma içib çaşmayasan, dönüb dəli çaylara bəndi vurub daşımayasan, darı qursaqlıq edib hisslər və coşmayasan, küçədə düz gedəsən gəlmayallıq aşmayasan. Çünki yıxıldı o, yerdən qaldı həm deyir o. Eylə gəl yaxşılığı çünki savabdan ötürü. Çox gələnlər yanıb sual cavabdan ötürü. Açmayaq mənliyi biz yağlı kababdan ötürü. Özümüzü öldürməyək iskan araqdan ötürü. Biz öləndən sonra halımızı yanan deyil o. O vaxtı kimsə yazıb araq dərdi az eləyər. Onu ölçüdə içdin, qışı çörər yaz eləyər. Ələ ki keçdi örtüdən, qızlar kimi naz eləyər. Əlində cam şərab söhbəti eyvaz eləyər. Deyər başa düşənlər içsin onlara haram deyil o. Deyirlər ki, əraq canı ziyandır. Amma pənco vurasan gerek. Bu sözü kim deyib, ətağa yalandır. Dost qardeşlə məncə vurasan gerek. Amma pənco vurasan gerek. Bu sözdən kiminsə təmənnası var. O deyib arağın çox əmması var. Gündüzlər vurmağın nə mənası var? Ya akşam ya gece vurasan gerek. Ama pənco vurasan gerek. Məclisdə ədəblə həm ərkan ilə, sağında, solunda, tar kaman ilə, ya da bomba gözəl bir canan ilə. Ya da bomba güzel bir canan ile yürekten gülünce vurasan gerek. Ama pənzo vurasan gerek. Arağı içəsən, deyib güləsən, nə lazım çox içib şirə dönəsən. Ölçüsün biləsən, yerin biləsən, qəbirə gedincə vurasan gerek. Ama pənzo vurasan gerek. Ay zaman. Dünyamız onsuz da qəza bu qədər. Çalışaq ömrü gedməsin hədər. Axşamdan oturub səhərə qədər. Ay gelib batınca vurasan gerek. Ama pənzo vurasan gerek. Yanımda yaxınım, yar yoldaşımda. En əziz qohumun dost sirdaşımda. Meşədə, qal altında, bulaq başında. Yiyib içib doyunca vurasan gerek. Ama pənzo vurasan gerek. Sözü ələ deyək çıxar bayağı. Yaradan bizim üçün yaradıb arağı. İçəndə içməyək divan sayağı. Ərağı müsəlmanca vurasan gerek. Ama pənzo vurasan gerek.